Rusiyanın Ukrayna sərhədinə ağır texnika və hərbi qüvvə cəmləşdirməsi Kiyev-Moskva xəttindəki gərginliyi bir qədər də artırıb. Ukrayna-Rusiya sərhədində yaşayan vətəndaşların qeydə aldığı və sosial mediada paylaşdığı görüntülərdə Rusiyanın sərhəddə Kamov, K-52 və Mi-28 tipli hərbi helikopterləri göndərdiyi öz əksini tapıb. Görüntülərin də nə dərəcədə reallığa əks etdirdiyi məlum deyil. Dünən Ukraynanın şərqindəki Donbas bölgəsində atəşkəsin pozulması nəticəsində 2 Ukrayna əsgərinin və 1 mülki şəxsin yaralandığı qeyd olunub. Ukrayna Silahlı Qüvvələri tərəfindən verilən açıqlamada separatçıların dünən atəşkəsi 21 dəfə pozduğu bildirilib. İnzibati xətalar məcəlləsinə əmək, məşğulluq, əmək pensiyaları, sosial məvunətlər və icbari sığorta sahələrində qanunvericiliyin pozulması ilə əlaqədar olan İnzibati xətalarla bağlı işlərə müvafiq informasiya sistemlərindən istifadə edilməklə baxılmanın xüsusiyyətləri adlı fəsil əlavə olunub. Bu, Milli Məclisin ötən gün keçirilən iclasında birinci oxunuşda müzakirəyə çıxarılan Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsini dəyişiklik edilməsi haqqında qanun layihəsində əksini tapıb. Layihəyə əsasən, bu sahədə İnzibati Xətalar Müvafiq İcra Hakimiyyəti orqanının müəyyən etdiyi qurumun informasiya sistemləri, habelə digər dövlət informasiya sistemləri vasitəsilə aşkar edildikdə, İnzibati xətanı törətmiş şəxsin iştirakı olmadan real vaxt rejimində müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurumun informasiya sistemində elektron imza və elektron sənəd haqqında qanunla müəyyən edilmiş qaydada elektron sənəd şəklində hüquqi şəxslər, o cümlədən onların vəzifəli şəxsləri barəsində inzibati xəta haqqında elektron protokol tərtib olunacaq. Qanun layihəsi səsə qoyularaq 3-cü oxunuşda qəbul olunub. Bölgələrdə məktəblərin niyə bağlanmadığı ilə bağlı suallar var. Bunu Təhsil Naziri Emin Əmrullayev Facebook səhifəsində pandemiya dövründə tədrisin təşkilinə həsr olunan canlı yayımla bildirib. Onun sözlərinə görə bir çox rayonlarda gündəlik yoluxma 3-4-5 nəfər olur. Ona görə bu ərazilərdə kütləvi yoluxmalara gedilməsi düzgün bilinmədi. Ənənəvi qaydada öyrənmək ən vacibidir. Müəllimlər də böyük risklərlə üz-üzə qalır. Amma onlar şagirdlərin öyrənməsi üçün çalışırlar. Onların əksəriyyəti də şagirdlərə üz-üzə dərs keçməyin tərəfdarıdır. Təbii ki, statistika izlənilir, ayrı-ayrı yerlərdə risk olarsa, distansiyayla keçiriləcək deyə Təhsil Naziri əlavə edir. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 2392 yeni yoluxma faktı qeyd alınıb, 1063 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümrələri müsbət çıxmış, 31 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 268.714 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 240.870 nəfər müalicə olunaraq sağalıb, 3.648 nəfər vəfat edib. Aktiv xəstə sayı 24.196 nəfərdir. Ölkədə son sutka ərzində 15.585, hazırki dövrədə isə 2.916.745 test aparılıb. Xatırladaq ki, dünən ölkədə 2361 nəfər koronavirusa yoluxmuş, 24 nəfər isə ölmüşdü. Bəzi müəssisələrdə işçilər istirahət, səs vermə, iş günü hesab edilməyən bayram günləri və ümumxalq hüzün günündə də işləməli olurlar. Belə olduqda həmin işçilərə əmək haqqı necə ödənilməlidir? Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 164-cü maddəsinə əsasən bu şəxslərə görülən işə görə əmək haqqı aşağıdakı kimi ödənilir. Əməyin vaxtamız ödənilmə sistemində gündəlik tarif maaşının 2 mislindən aşağı olmamaqla, əməyin işəmuz ödənilmə sistemində 2 qat işəmuz qiymətlərindən aşağı olmamaqla, aylıq maaş alan işçilərə iş, aylıq iş vaxtı norması çərçivəsində görülmüşsə, maaşdan əlavə gündəlik vəzifə maaşı məbləğindən aşağı olmamaqla, əgər iş, aylıq iş vaxtı normasından artıq vaxta görülmüşsə, maaşdan əlavə gündəlik vəzifə maaşının 2 qat məbləğindən aşağı olmamaqla. Bundan başqa, istirahət, səs vermə, iş günü hesab edilməyən bayram günləri və ümumxalq hüzün günü işləmiş işçinin arzusu ilə ona əmək haqqı əvəzinə başqa istirahət günü istirahət verilə bilər. Mərkəzi Bank, Azər Sığorta tərəfindən 13.264 şəxsə sığorta ödənişi verilib. 13 şəhidə aid 1720 kredit üzrə 7,9 milyon manatdan artıq məbləğdə borc öhdəliyi tam silinib. Pravda.az-ın məlumatına görə bu, Prezident İlham Əliyevin 24 noyabr 2020-ci il tarixli sərəncamı ilə yaradılmış əlaqələndirmə qərargahının idarələrarası mərkəzinin nəzdindəki şəhid ailəsi üzvlərinin müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin
müharibə veteranları və iştirakçılarının sosial müdafiəsi üzrə işçi qrupun iclasında açıqlanıb. İpoteka və kredit zamanət fondunun xətti ilə ipoteka kreditinin olduğu müəyyən edilmiş 83 şəhidin 3.484.643 manat kredit ödəliyi həyat sığortası üzrə fəaliyyət göstərən 4 şirkət tərəfindən ödənilib. Şəhid ailəsi üzvlərinə aid 286 kredit üzrə 633 min manat borc ödəliyi tam silinib. Ölkə üzrə dövlət məşğulluq mərkəzlərində işsiz və iş axtaran vətəndaşlara təklif olunan müxtəlif məvaciblik işlərin siyasi vətəndaşlarda böyük maraq doğurur. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında dövlət məşğulluq xidmətinə sorğu göndərilib. Sorğu zamanı hazırda vətəndaşlara bir çox şəhər və rayonlar üzrə müxtəlif məvaciblik işlərin təklif edilməsi üzə çıxıb. Vətəndaşlar etresosial.az portalı üzərindən məşğulluq alt sisteminə daxil olaraq işsiz və iş axtaran kimi öz qeydiyyatını apara bilərlər. Hazırda məşğulluq alt sistemindəki vakansiya bankında minlərlə aktiv vakansiya və iş imkanı mövcuddur. Vakansiyalar üzrə əmək haqqı işə götürən tərəfindən müəyyən edilir. Vakansiyalar üzrə minimum məvacib ölkə üzrə təyin olunan minimum əmək haqqı məbləğindən, yəni 250 manatdan 5500 manata dək dəyişir. Məlumat üçün bildirək ki, istənilən vətəndaş öz bilik və bacarığına, təcrübəsinə və təhsilinə uyğun olaraq vakansiyalarla tanış ola və həmin iş yerləri üzrə öz müraciətini formalaşdıra bilər. Göndərişlərin işsiz şəxsə uyğunluğu məşğulluq mərkəzləri tərəfindən təsdiq edilərək işə götürənlərə yönəldilir və daha sonra işə götürən tərəfindən həmin şəxsin meyarlara uyğun olub-olmamasına dair cavab verilir. Məktəblərin bağlanması infeksiyanın yayılmasının qarşısının alınması yollarından biridir. Əsas məqsəd odur ki, insanlar bir-biri ilə az təmasda olsunlar. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Musa Quliyev deyib. Musa Quliyev bildirib ki, koronavirusun yeni ştammına artıq uşaqlar da yoluxur. Uşaqlar daşıyıcı olmaqla evdəki insanlar da yoluxdura bilirlər. Bu mənada məktəblərin distant tədrisə keçidi virusun yayılmasının qarşısını almaq üçün atılan addımlardan biridir. Təbii ki, operativ qərargah hər şeyin monitoringini aparır və yaxın günlərdə virusa yoluxmalarda artım davam etsə, başqa məhdudlaşdırıcı tədbirlərin görülməsi zərurətdə ortaya çıxacaq. Bir daha vətəndaşlarımızı tam məsuliyyətli olmağa, karantin qaydalarına ciddi əməl etməyə çağırıram. Eyni zamanda vaksinasiyanın aktivləşdirilməsinə ehtiyac var və insanlar da bu prosesdə aktivlik göstərməlidir. 2021-ci ilin fevralın 25-dən dolların məzənnəsində müşahidə edilən yüksəliş hələ də davam edir. Dolların aparıcı 6 valyutaya qarşı ortaq məzənnəsini ifadə edən dollar indeksi ötən müddətdə 89.9 səviyyəsindən 93.2 səviyyəsindən yüksəlib. ABŞ valyutası qısa müddətdə 3.7%-ə qədər bağlaşıb. Bağlaşmaya səbəb olan amillər çoxdur. Sferə.az-a danışan iqtisadçı ekspert Xalid Kərimli dolların bağlaşmasının bir neçə səbəblə əlaqələndirib. Ekspert söyləyib ki, dolların bağlaşmasının əsas səbəblərindən biri ABŞ-da koronavirusla və onun nəticələri ilə mübarizə məqsədi ilə 1,9 trilyon dollarlıq paketin qəbuludur. Onun fikrincə, hökumətin sürətli pul xərcləmələri iqtisadiyyata müsbət təsir göstərir və ABŞ iqtisadiyyatının inkişaf imkanları yaxşılaşır. Buna görə də müxtəlif beynəlxalq təşkilatlar ABŞ-la bağlı iqtisadi artım proqnozlarını yaxşılaşdırıb. Xalid Kərimli dolları bağlaşdıran digər səbəbin ABŞ-da vaksinasiya prosesinin sürətlənməsi olduğunu bildirib. Dolların bağlaşmasına səbəb olan ikinci hadisə Biden hökumətinin COVID-19 virusuna qarşı peyvəndləməni sürətləndirməsidir. Hökumət hədəfləyir ki, iyun-iyul aylarına qədər əhalisinin böyük hissəsini vaksinləşdirsin. Sürətli aparılan vaksinləşmə ona gətirib çıxaracaq ki, ABŞ Avropa ilə müqayisədə daha yaxşı mövqeyə çıxacaq. Bunlar müsbət xəbərlərdir və ABŞ iqtisadiyyatına ümidi artırır. Nəticədə dollar güclənir. Əgər Pasxa bayramı öncəsində ABŞ-da elan ediləcək iqtisadi göstəricilər yaxşı olarsa, onda dolların daha da bahalaşmasını müşahidə edə bilərik. Ekspert dolları müxtəlif spekulyasiyaların bahalaşdırmasının mümkün olduğunu da söylədi. Onun qənaətincə, ABŞ-ın fond birjalarında baş verən spekulyasiyaları maliyyəşdirmək üçün qısa müddətdə dollara tələb arta bilər. Ötən gün MDB ölkələrinin Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak etmək məqsədi ilə Moskvada işgüzar səfərdə olan nazir Ceyhun Bayramovun Rusiya Xarici İşlər Naziri Sergey Lavrov ilə görüş keçirilib. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Məlumata görə, hər iki tərəfdən nümayəndə heyətlərin iştirak etdiyi görüşdə iki tərəfli əməkdaşlıq münasibətləri, mövcud regional vəziyyət, üç tərəfli bəyanatların həyata keçirilməsi məsələlərinə dair ətraflı müzakirələr aparılıb. Azərbaycan
və Rusiya arasında mövcud olan dialoqun səviyyəsindən məmnunluq ifadə edilib. Görüşdə həmçinin qarşılıqlı maraq kəsb edən beynəlxalq məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Qarabağ müharibəsinin və dünya müharibə strategiyasının seyrini dəyişən bayraqdarların yaradıcısı Səlcuq Bayraqdarın Bakıya gəlişi diqqəti iki məqama yönəldir. 44 günlük müharibədən sonra Bakıya səfər edən bayraqların çantasında hansı layihə var? Səfərin Türk Şurasının zirvə toplantısının keçirildiyi gün gecəyləşməsi təsadüfüdürmü? Təsadüfi deyil və istisna deyil ki, Azərbaycan paytaxtında böyük layihələrin təməli atılır. A. PUA'ların istehsalı məqsədi ilə Türkiyə-Azərbaycan ortaq mərkəzinin yaradılması. Bu, Azərbaycanın müdafiə sənayesinin inkişafına dəstəklə yanaşı, ordumuzun ehtiyacı olan pilotsuz uçuş aparatlarının daşınması ilə bağlı yarana biləcək risklərin də önlənməsi məqsədi daşıya bilər. Azərbaycanın İsrail hərbi əməkdaşlığında belə bir təcrübə var. B. Bakıda yarada biləcək pilotsuz uçuş aparatlarının istehsalı mərkəzi Türk dünyasının gələcək hərbi strategiyasının bir hissəsidir. Bayraqların zirvə toplantısı ilə eyni gündə gəlişi bu ehtimalı gücləndirir. Türk Şurasının 2020-2025-ci strategiyası hazırlanır və Türk dilli ölkələrin hərbi əməkdaşlığını dərinləşdirilməsi prioritet istiqamətlərdəndir. Bu strategiyada Türk dilli ölkələrin ordusunun və döyüş texnik taktikasının dövrün tələbinə uyğun qurulması addımları atıla bilər. Qarabağda 44 günlük müharibə belə zərurəti bütün dünya üçün yaratdı. Azərbaycan artıq ordunun Türkiyə təcrübəsinə əsasən qurulması istiqamətində proseslərə start verib. Türkiyə ilə hərbi saziş bağlayan Qazaxıstan və Özbəkistanda da eyni proseslərin olacağını görə bilərik. Qarabağ müharibəsi müasir döyüş taktikasında pilotsuz uçuş aparatlarının əhəmiyyətini göstərdi və istisna deyil ki, Bakıda yarada biləcək ortaq istehsal mərkəzi Türk dünyasının hərbi arsenalının bu texnikaya olan ehtiyacının ödənilməsini həyata keçirəcək. Yer olaraq Bakının seçilməsi daşımalarda yarana biləcək risklərə alternativ marşrutun yaradılmasına hesablanıb. Türkiyədən Azərbaycana və Mərkəzi Asiyaya çıxış üçün əsas marşrut hava yoludur. Zəngəzur dəhlizinin açılması prosesi gedir, lakin təhlükəsizliyini rusların təmin edəcəyi bu dəhlizdən hərbi yüklərin keçidi də həmişə münasib olmaya bilər. Bu baxımdan Bakıda ortaq istehsal mərkəzi yaradılarsa, yüklərin Mərkəzi Asiya ölkələrinə alternativ marşrutla dəniz yolu ilə çatdırılması imkanı yaranır və daşımalarda önəmli olan məsafənin yaxınlığı faktoru da var. Proseslərin inkişafı həm də Bakının Türk dünyasının mərkəzi olma perspektivi istiqamətindədir. Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə yeni hərbi prokurorluqların yaradılması haqqında sərəncam imzalayıb. Sərəncamla işğaldan azad edilmiş ərazilərdə hərbi prokurorluq orqanlarının fəaliyyətinin daha səmərəli təşkilini təmin etmək məqsədi ilə qərar alınır. Aşağıdakı hərbi prokurorluqlar yaradılsın. Qubatlı hərbi prokurorluğu, Kəlbəcər hərbi prokurorluğu, Qarabağ hərbi prokurorluğunun əsasında Ağdam hərbi prokurorluğu. Azərbaycan Respublikasının Nazirlər Kabineti Qubatlı hərbi prokurorluğu, Kəlbəcər hərbi prokurorluğu və Ağdam hərbi prokurorluğunun yaradılması ilə əlaqədar həmin qurumların müvafiq olaraq Qubatlı, Kəlbəcər və Ağdam şəhərlərində bina, avadanlıq, rabitə, nəqliyyat vasitələri ilə və digər təşkilatı texniki vasitələrlə təmin edilməsi məqsədi ilə tədbirlər görsün. Bu sərəncamın 1.1 və 1.2-ci bəndlərində nəzərdə tutulmuş hərbi prokurorluqların yaradılması ilə əlaqədar Azərbaycan Respublikasının prokurorluq işçilərinin və prokurorluq orqanlarına işə götürülən digər işçilərin ştat sayı həddinin artırılmasına dair təkliflərini 2 ay müddətində Azərbaycan Respublikasının prezidentinə təqdim etsin. Füzuli hərbi prokurorluğunun Füzuli şəhərində fəaliyyətin təşkili üçün onun bina, avadanlıq, rabitə və digər təşkilatı texniki vasitələrlə təmin edilməsi məqsədi ilə tədbirlər görsün. Bu sərəncamdan irəli gələn digər məsələləri həll etsin. Pensiyaçılar və işsiz vətəndaşlar 2024-cü ilə kimi icbari tibbi sığorta zərfindən pulsuz istifadə edəcəklər. Bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin departament rəhbəri Aynur Əhmədova deyib. Onun sözlərinə görə icbari tibbi sığorta zərfində check-up müayinələr nəzərdə tutulmayıb. Yalnız səhhətində müəyyən problemlər hiss edildikdə ailə həkiminə müraciət etmək olar. Ailə həkimi həmin insanı müalicə edə bilər. Ailə həkimi eyni zamanda ehtiyac duyulan laborator diaqnostik müayinələrin aparılması üçün göndəriş vərəqəsi verə dar ixtisaslı həkimə yönləndirə bilər. Xatırladaq ki, ötən gündən etibarən icbari tibbi sığorta bütün ölkə əhalisinə həd edir. Belə ki, Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda rəsmi qeydiyyatda olan əhalidə icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan 2550 sayda tibbi xidmətdən istifadə edəcək.
Təhsil Nazirliyi Kollegiyasının qərarı ilə bəzi regionlarda tədrisin forması dəyişdirilib. Təhlillər göstərdi ki, yoluxmanın 80% bu regionlara, Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonuna təsadüf edir. Həmin ərazilərdə təhsil mövcud formadan distant formaya keçirilir. Bununla bağlı yaranan həyəcanı başa düşürük. Lakin bu, mövcud vəziyyətdə ən optimal çıxış yolu idi. Bu barədə Təhsil Nazirliyinin şöbə müdürü Vəfa Yaqublu bildirib. O qeyd edib ki, kollegiyanın bugünkü qərarı ümumi təhsil müəssisələrinə əhatə edir. Ali təhsil müəssisələrində tədris distant formada davam etdirilirdi. Məktəbə qədər təhsil müəssisələri isə yerli icra hakimiyyətlərinə aiddir. Onlar vəziyyəti təhlil edib, müvafiq qərar qəbul edəcəklər. Repetitorluq fəaliyyətinə gəlincə isə Vəfa Yaqublu bildirib ki, bu nazirliyə aid məsələ deyil, biznes sahəsinə aiddir. Onlarla bağlı qərarlar Nazirlər Kabineti tərəfindən verilir. Vəfa Yaqublu əlavə edib ki, məktəblərdə onlayn dərslərə nəzarət məktəb rəhbərliyi tərəfindən həyata keçirilir. Onun sözlərinə görə, virtual məktəbin funksionallığının artması imkan verir ki, Nazirlik mərkəzləşmiş qaydada tədris prosesinə qoşularaq nəzarət etsin. Azərbaycanın bölgəni inkişaf etdirməsi üçün məcburi köçkünlərin torpaqlarına qayıtması böyük əhəmiyyət kəsb edir. Bunu ötən gün Qazaxıstanın Türkistan şəhərində video konferans formatında Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üz dövlətlərin liderlərinin qeyri-formal görüşündə çıxış edən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bildirib. Rəcəb Tayyib Ərdoğan qeyd edib ki, Ramazan bayramından sonra Azərbaycan Prezidenti İlham Əliyev ilə birlikdə Şuşanı ziyarət etməyi arzulayır. Ramazan bayramından sonra Şuşanı ziyarət etməklə Şuşada yeni bir bayram yaşamağı istəyirik, deyə Ərdoğan bildirib. Təxribat xarakterli adımlardan biri də qədim Azərbaycan şəhəri, bizim mədəni paytaxtımız olan Şuşada qanunsuz xunta rejiminin, keçmiş Dağlıq Qarabağ rejiminin başçısının andesmə mərasiminin keçilməsi idi. Bu, Azərbaycan xalqına qarşı təhqir idi. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 31-də Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının video konferans formatında qeyri-formal zirvə görüşündə çıxışı zaman deyib. Qondarma, dırnaqarası Dağlıq Qarabağ Respublikasının Qondarma Parlamentinin Şuşa şəhərinə köçürülməsi və parlament üçün binanın inşa edilməsi təxribat xarakterli addım idi. İndi bu bina məhv ediləcək, yaxud söküləcək. Yəni, bütün bu addımlar göstərirdi ki, Ermənistan bizi təxribata çəkir, bizdən sərt reaksiya gözləyir və ondan sonra günahı bizim üstümüzə yıxıb, yenə də məsələni daha 30 il uzatmaq istəyir. Biz təxribata uymadıq, biz özümüzü təmkinlə apardıq, beynəlxalq hüququn bütün norma və prinsiplərinə uyğun şəkildə apardıq və belə olan halda Ermənistan keçən ilin yayında bizə qarşı hərbi təxribat törətdi. Ermənistan-Azərbaycan dövlət sərhədində bizim mövqelərimiz atəş altına düşdü. Ermənistan hərbi birləşmələri bizim sərhədimizi keçməyə cəhd göstərdi, bir neçə hərbiçimiz həlak oldu. Biz onlara layiqli cavab verdik və onları geri tutduq. Ancaq biz Ermənistan və Azərbaycan dövlət sərhədini keçmədik. Bir neçə gün davam edən hərbi toqquşma dayandı. Çünki bizim Ermənistan arasında müharibə aparmaq niyyətimiz yox idi. Qalbuki, istəsəydik rahatlıqla Ermənistan arasına daxil ola bilərdik. Ondan bir ay keçəndən sonra avqust ayında yeni bir təxribat törədildi və Azərbaycana diversiya qrupu göndərildi. Diversiya qrupunun rəhbəri saxlanıldı və ifadə verdi ki, o terror aktları keçirmək üçün Azərbaycana göndərilmişdir və bu növbəti təxribat idi. Nəhayət sentyabrın sonlarında bizim hərbi mövqelərimiz və yaşayış məntəqələrimiz artilleriya atəşinə məruz qalmışdır və bunun nəticəsində bir neçə hərbiçi və bir neçə mülki şəxs həlak olmuşdur. Biz təbii olaraq buna adekvat cavab verərək əks hücum əməliyyatı keçirib düşməni layiqınca cəzalandırdıq və 44 gün davam edən İkinci Qarabağ müharibəsi Azərbaycanın tam qələbəsi ilə nəticələndi. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Müharibə dövründə 300-dən çox şəhər və kənd döyüş meydanında azad edildi. Bizim tarixi şəhərimiz Şuşa noyabrın 8-də işğalçılardan azad edildi və Ermənistan məcbur olub kapitulyasiya aktına imza atdı. Noyabrın 9-undan 10-una keçən gecə Azərbaycan və Rusiya prezidentləri Ermənistanın baş naziri bəyanatımıza layiblər. Bu bəyanat əsasında bizim digər rayonlarımız artıq siyasi yollarla Azərbaycana qaytarıldı. Beləliklə, məsələ hərbi siyasi yollarla həll olundu. Artıq tam əminliklə demək olar ki, Dağlıq Qarabağ məsələsi, Dağlıq Qarabağ münaqişəsi öz həllini tapmışdır. Dağlıq Qarabağ adında hazırda hər hansı bir ərazi vahidi yoxdur. Azərbaycan bu məsələni həll edib, tarixi zəfər əldə edib və dağıdılmış ərazilərdə bərpa işləyə başlayıb, deyə İlham Əliyev bildirib.